Prezidentin son müsahibəsində etdiyi çıxış ölkə gündəmində bir xeyli müzakirə səbəb oldu. Hansı ki, orada uzun illərdir nazir, rəis və digər vəzifələrdə işləmiş şəxslər var. Nə idi bu çıxış və nə ilə anonsuydu? Ola bilərmi ki, artıq Prezident Əliyev istifaya göndəriləcək şəxslərin adını bir anons kimi də qeyd etdi? Yəni, biz artıq əlinə çevirib ki, dəfələrlə, yəni ki, biz müxalifət olaraq bu məmurların korrupsiya işlərini işıqlandırmışıq, mətbuat vasitəsilə dəfələrlə bu haqda demişik və sözsüz ki, dövlət başçısı da məlumatlar toplayır və bundan qabaqki çıxışlarda hər dəfə qeyd edirdi ki, mən son xəbərdarlıq etmişəm, yəni ki, bu Fərhad Əliyevin işdən çıxarılmasında da əgər yadınızdadırsa, deməli, o bir neçə dəfə demişdi, mən ona son xəbərdarlıq etmişdim və s. və axırda o toplanmış bütün materiallar və s. yəni ki, onu istifaya göndərdi. Bu dəfə də mən fikirləşirəm ki, sözsüz ki, bu adları çəkilən nazirlər, komitə sədrləri və s. sözsüz ki, dövlət başçısı onların haqqında, onların işlərinin haqqında məlumatlar kifayət qədər var, yəni toplayıb. Və sonuncu, dövlət başçısının özünün dediyi kimi ki, onlar Şuşa şəhərində özləri üçün, yəni ki, dolayısı da belə çıxıq özləri üçün, amma rəhbərlik etdiyi təşkilatlar üçün, nazirlik üçün bir ofis, belə deyək, regional ofis tikdirmək istəyirdilər. Və sözsüz ki, dolayısıyla bu nəyə gətirib çıxardacaqdır? Öz şəxsi şərətin yaradılması üçün, yəni ki, yenə də şirdilmiş layihələr təqdim edəcəkdirlər ki, mənim bu, tutaq ki, orada tikdirmək üçün bir 100 milyon manat lazımdır və s. Və 100 milyondan onun 90 milyonu gələcəkdir həmin bu ciblərə, bu nazirlərin ciblərinə, qalanları tikəcəkdirlər orada bir balaca bir ofis. Və İstər-istəməz dövlət başçısı da başa düşür ki, belə hallar baş versə, yəni ki, görürsünüz ki, Milli Bank 450 milyonluq, demək olar ki, yarım milyardlıq, manatlıq bir bina tikdirmək istəyir. Bütün cəmiyyət qalxır buna qarşı, bütün etirazlar bildirilir. Və bu Şuşada da bunu baş versə, yəni ki, bir neçə təşkilat bunu etsələr, həqiqətən də bu büdcə həm büdcə özü azalacaq, korrupsiya yenidə hallar baş verəcək və nəticə olaraq vətəndaşlar bunu narazılıq edəcəklər. Yəni, bütün cəmiyyət qalxacaq. Və ikincisi, indi sözsüz ki, məntiqsiz bir təklif idi ki, Dövlət Sərhəd Xidməti Şuşa səhərində orada bir ofis tikdirir. Yəni ki, bu bizim dövlət sərhədimiz Ermənistanla sərhəddədir, Şuşada keçmir. Ona görə, bəli, yəni ki, bu, yəqin ki, həm adları çəkilən bu nazirlər, komitə rəhbərləri, həm digərlər üçün bir siqnaldır. Mən hardası gözləyirəm ki, yəqin ki, bu yaxın bir zamanda artıq onların istifaları olacaq. Yəni ki, dövlət istifalar bizdə düzdür, mədəniyyəti yoxdur Azərbaycanda, yəni ki, özləri çıxsınlar. Amma dövlət başı yəqin ki, onlarla bağlı bir qərar verəcək. Fəhad bəy, həmçinin ölkədə əhalinin sosial-iqtisadi durumu getdikcə ağırlaşır. Buna səbəb isə kommunal xərclərin qiymətlərinin artmasıdır, artırılmasıdır daha doğrusu və yenidən elektrikin və qazın qiymətində artırılması gözlənilir. Yəni, indiki bir məqamda pandemiyadan çıxmış, pandemiya şəraitində yaşayan, müharibədən çıxmış bir ölkənin vətəndaşı üçün çətin deyilmi və belə bir qiymət artımları nəyə hesablanır? Yox, sözsüz ki, xüsusən də bu pandemiya dövründə artıq mart ayında, mart ayının sonuna qədər, belə deyək, bu bir il olacaq. Yəni ki, keçən aprelin 5-də bu karantin dövrü tətbiq olunmuşdur. Artıq məlum məsələdir ki, bir neçə sahələr işləmirdi. Fevralın 1-dən başlayıb artıq belə normal şəraitdən başlamaq işləmir. Amma qiymət artımı haradasa başa düşmək olur, tutaq ki, bu su ilə bağlı. Yəni ki, bu borular köhnəli və s. dəyişmək lazımdır. Amma onların dediyi kimi yox. Yəni ki, məntiqsiz bir belə bir ifadə işlətdi o, deməli,
nümayəndəki deyir ki, biz deməli bu müddətdə, yəni bir neçə 10 il ərzində 200 min əlavə olunub, yəni abunəçilər çoxalıb. Ona görə biz qaldırırıq. Əksinə abunəçi çox olanda qiymət onun maliyyə dəyəri aşağı düşür. Bunlar indirəm ki, tam səhv və belə deyək, bu məntiqsiz fikirlər səsləndirirlər. Amma bu qiymətin qalxması bizim vətəndaşlarının hesabını niyə görə qaldırırsınız? Siz görürsünüz ki, bundan qabaq elə bina tikdirirlər, yeni bina tikdirmək istəyirlər. Bu, deməli, Heydər Əliyev prospektində yenə də qayıdırıq ki, yarım milyardlıq manatdır. Elə həmin hesabına siz tikdirin. Binamız var da. Niyə lazımdır bu? İkincisi, o, deməli, onun rəhbərliyin elə həmin, deməli, prezidentdən tutmuş, onun mavinlərinə qədər deməli, gedib villaların qiymətini saysa elə demək olar ki, bir 10 il ərzində hələ suyun qiyməti bu səviyyədə saxlamaq olardı. Bəlkə də çox. Onu yenə deyirəm, bunlar çalışırlar. Güya ki, bunlar bu dəyişikliyi, yəni ki, suyun qiymətini qaldıracaqlar. Sonra nə, güya ki, nəsə bu əhaliyə verilən suyun keyfiyyəti yaxşılaşacaq. Bu istəyirlər nəmsin. Bunlar keyfiyyəti heç vaxt qaldırmayacaqlar. Bundan qabaq sokarın da deməli, prezident demişdi ki, benzinin qiyməti qalxır, çünki 2025-ci ildə, səhv etməsi 24-cü ildə yenilənmə olacaq, yeni bir belə avadanlıq gətirici. İndi o 25-ci ildə olan şeyi sən indən niyə qaldırırsan? Yəni, bilirsiniz, yəni ki, bunlar keyfiyyət baxımından vətəndaşlar üçün heç bir keyfiyyət hiss olunmur. Necə ki, suyun keyfiyyəti, evlərə gələn suyun keyfiyyəti zəifdir, zəif, pisdir. Açırsan, daşlar çıxır, qum çıxır, belə cürbəcür şeylər. Yəni, filtrlər olmasa, yəni ki, biz nə içirik bilmirik. Yəni, adamlar özləri alırlar, filtrlər və s. qururlar evdə. Eyni ilə benzin, eyni ilə qaz. Qazın, deməli, açırsan, bu qazı orada hava çıxır. Yəni, hava çıxır və qazın keyfiyyəti də yoxdur. Qış aylarında nə qədər insanlar bu keyfiyyətsiz qazdan deməli zəhərlənib ölürlər. Ona görə bunlar hamısı ancaq indirəm bir özlərini fikirləşirlər ki, bu korrupsiya olan deməli bu pulları silib silsünlər və ciblərindən yenidirəm getsin və yenə də bu villalar, saraylar tiksinlər özləri üçün. Fuad Bey, istər DTX, istər Daxili İşlər Nazirliyi korrupsiya bulaşmış məmurlarla bağlı əməliyyatlar həyata keçirir. Lakin biz görürük ki, bu əməliyyatlar getdiyi müddət ərzində elə Azərbaycan məmuru daha da uğurlanmağa başlayır. Həbslər çıxış oldumu və bu korrupsiyanın qarşısını almaq üçün, bu məmur öz başlanğının qarşısını almaq üçün nə etmək lazımdır? Çünki görünür ki, əməliyyatlar davam etdiyi müddətdə elə bunlar yeyib talamağa davam edirlər. Bilirsiniz, bu neçə illərdir ki, biz hansı naziri təyin olanda, təyin edəndə biz sonra mətbuatda izləyirik ki, onun oğlu gedir prokurorluqda işləyir, onun oğlu başqa bir oğlu gedir Daxili İşlər Nazirində işləyir. Sonra quda olurlar bir-birlərinə. Ona görə burada biri çıxardırsan, eyni ilə yəni sistem qalır. Yəni ki, bu qurulan sistem, bu qohumluq sistemi qalır. Yeni simalar olmalıdır, gəlməlidir. Yeni kadrlar olmalıdır. Hansılar ki, həqiqətən də yenidirəm, cavan potensiallı kadrlar gəlməlidir. Həqiqətən də vətəni, xalqı sevən kadrlar gəlməlidir. Bunlar yenidirəm, bir-birindən qohum olublar, bir-birindən belə quda olublar və birini tərpədəndə o birisi onu müdafiə edir və yaxud da ki, çalışır ki, onu ziyansız, yəni ki, məsələnin çıxmaq üçün çalışır. Baxın, keçmiş Maliyyə Naziri, Sosial Müdafiə Naziri. Deməli, onu iki gün bundan qabaq həbs ediblər. İki il bundan qabaq işdən çıxmışdı. Buna baxmayaraq, yəqin ki, indi istintaq gedir, yəqin ki, ona qarşı nəsə bir iş açılmışdı. Baxın, neçə milyonluq, milyardlıq o yeyinti var və hansı sənədlərlə gedir.
Əlillər, əlillik, saxta əlillik və başqa-başqa şeylər. Yəni, bina tikdirməyin də, orada pul silməyin. Yəni, bunun qarşısı sözsüz ki, bir mexanizm olmalıdır. Mexanizm də odur ki, həbslər mütləq olmalıdır. Yəni ki, məmur qorxmalıdır bu rüşvətdən, rüşvəti almaq və yaxud ki, məsələn, rüşvət təklif etmək ki, onu ki, mənə gətir bu pulu. Məmur qorxmalıdır ki, korrupsiya məhdər etmək, yəni şirdilmiş deməli, layihələr ki, təqdim edirlər, sonra bunları silirlər. Burada ictimai nəzarət olmalıdır. İctimai nəzarət olmasa, bunun dəfələrlə, mən də bunu bildirmişəm, bizim həmkarlar da bunu bildirib. İctimai nəzarət olmasa, bu mümkün olmayacaq, bunların qarşısını almaq. Yəni ki, bu məmuru çıxar, obusu gələcək. Yəni, vətəndaş, bir vətəndaş olaraq həm də ictimai nəzarətə keçirməlidir, deyirsiniz. Yəni ki, bir qurum olmalıdır, ictimai nəzarət qurumu. Elə dövlət başçısının, dəfələr mən demişəm, dövlət başçısının yanında bir ictimai palat olmalıdır. Orada da ictimai nəzarət olmalıdır. Və mütləq də müxalifət nümayəndələri orada iştirak etməlidir. Vətəndaşlar, demirəm, bütün vətəndaşlar orada iştirak edir, sözsüz ki, amma bu aktiv olan bir, belə ictimai nüfuzu olan vətəndaşlar çoxdur, ziyarlarımız çoxdur. Bu məsələləri qaldırmaq üçün, məsələləri nəzarət etmək üçün. İkinci bir məsələ, mən yenə deyirəm ki, vətəndaşlar da çox şey asılıdır. İnamsızlıq var, mən demirəm. Yəni ki, rüşvət istəyirlər, bu aparır. Amma aparmasa, verməsə, bu gedib şikayət etsə, yəni deyirəm, inamsızlıq bu dəfələr bizi gəlib, demişəm ki, aparmayın, verməyin, gedin bir şikayət edin. Hamı bir deyir ki, mən gedib şikayət edirəm, əksinə deyir, mənə sonra zərbə olur. Əksinə, deməli, bu şikayət etdiyim adam yenə də vəzifədədir, sonra vəzifəsi daha da yüksəlir. Bax, bunu yaratmaq lazımdır ki, vətəndaş inansın bu, deməli, bu hüquq mühafizə orqanlara ki, ki, mən sabah, məndən bu hansı bir məmur pul istəyəndən sonra mən gedib şikayət etsəm, onu işdən çıxaracaqlar, onu tutacaqlar. Və bu inamı yaratmaq lazımdır. Ki, vətəndaş bilsin ki, bəli, mən kimə gedib? Bu, deməli, torpaq satılırlar. Deməli, elə Nizami rayonunda, Xətai rayonunda bir sotu 40 min, 50 min deyirlər. Bir sotu. Hövsəm olub 10 minə yaxın bir sotu. Bu, vətəndaş haradan bu pul tapsın ki, rüşvət edir. Yəni, rəsmi pul, ekspektor, rəsmi pul, orucuzu bir məbləq edir. Rüşvət. Sənədləşmə işində rüşvət istəyirlər. Niyə bu mənim evimdir? Niyə görə mən pul verməliyəm? Bəs bunu hüquq mühafizə orqanları görmürmü? Yəni mətbuat yazır, prokurorluğun ən də əsası var, cinayət işi başlatmağa. Mən də onu gətirib çıxardım ki, hüquq mühafizə orqanlarında işləyənlər elə hamısı qohumdurlar. Yəni belə bir zəncirvari bir şey alınıb artıq bu 20 il, 30 il ərzində ki, bunlar bir-birinə qız verib, oğlan verib, yəni ki, qız götürüb, gəlin götürüb veriblər. Yəni ona görə quda olublar, kimsə kimisi qohumu olur ki, belə, yəni ki, bu zəncirvari bir məsələdir bu. Sözsüz ki, yəni, yenidir, bu ictimai nəzarət olanda, yenidir, dövlət başçısının ətrafında, yanında, prezidentin yanında, rəsmi bir qurum olanda, yəni ki, həmin biz müxalifət partiyasının nümayəndələri birbaşa çatdıra biləcəyik. Düzdür, mətbuat bizi çəkir, biz mətbuata danışırıq, deyirik. Son bir, artıq fevral ayında administrasiyada yenilik baş verib, yeni rəhbərlik gəlib və qanunverici və siyasi partiyalarla bağlı yeni bir şöbə yaranıb. Və son bir il ərzində bəli, bizlərlə görüşlər keçirirlər və biz həmin problemləri, vətəndaşın problemləri, sosial problemləri çatdırırıq. Və hardasa hiss olunur ki, bunlar artıq buna reaksiya verirlər. Amma bundan qabaq reaksiya yox idi. Biz danışırdıq, mətbuat, o qədər müstəqil mətbuatı yox idi. Deməli, elə biz danışırdıq, orada gedirdi, deməli, sinzura gedirdi, kesirdilər, montaj edirdilər və bizim bu fikirlərimizi efirə vermirdilər. İndi son vaxtlar, bəli, müxalifət çıxır, həm də televiziyalara çıxır, orada danışır. Yəni ki, bu mexanizm artıq başlayıb, yəni islahatlara görünür ki, islahatlar başlayıb və gedir. Ona görə burada prezidentin yanında mütləq ictimai bir şura, ictimai bir belə deyim, yaranmalıdır ki xalifət orada iştirak edib birbaşa dövlət başına çatdırsın.